Onları elə sevirəm ki, onları həyatımdan da çox sevirəm.
Bu dünyada hayatımdan çok sevdiğim kişi var. Biri bu şeyler. Biri ki elbette ki sen. Sen de benim özel şeysin. Bilirsen bu şeyler niye böyle güzeldi? Niye? Ona göre ki olanı senin gibi bir güzel besleyin. Gelin şeylerim onları sunuyorum. Gözlemen. Kimin zəhərlədiyi söhbəti başladım. Girməyə cəsarət eləmədim. Əsas odur ki, pullar mənimdir. Onlarla hər şey demək olar.
Elə ki, onları bir yerdə gördüm, tez bir bəhanə tapıb yanlarında dayandım. Sən ağıllı adamsan, məni başa düşərsən. Əlimdə işin olsa, baş mənə xəbər ver. Başa düşdü, nədir? Sənə yaxşı bəxşiş verəcəm. Amma vay olsun o günə gəyər. Yox, yox hanım, yox. Mən sizin nədirinizi yaxşamam. Dünən yenə oturub fikir edirdim.
Deyirdim ki, vaxt vədə yetişib, Bəhramı evləndirmək vaxtıdır. Maşallah, yaxşı məktəbim, ağlım. Gülürsən belə evlənmək keçir. Deyirəm ki, əmindən qalan bütün o malı mülkü keçirdin sənə Allah. Sən də əmin qızının barmağına mülkü keçir desən, nə deyirsən? Hər kim olur olsun, onu biz sonra götür qoy eləyərik. Qarı da gəldi. Gəl qızım, gəl. Gözümüz bir gözəlliyi görsün. Yəqin sağ ol, deyir. Mən nə yerə bu qadınla şübhələmişəm. Onu yaxşı adam yoxuymuş ki. Otur qızım, otur. Deyirəm, bax necə tez gəlib keçirir. Səninlə yavaş yavaş ərə verilmək vaxtındır. Ah, niyə qızardın? Hay qızım, burada utanmalı nə var ki? Bəhram yad adam deyil ki, öz əmin oğludur. Düz demirəm bəyəm. Əlbəttə əmin gəlmək. Mən də sizin oğlunuz, hər nə desəz qulumunuz lazım. Əlbəttə oğlum, əlbəttə. Günə çağırıq gözlərimiz. Dünən çalışdırdığınız axın tərəcüblər sizi görmək istəyir. Gəlməm. Bəhram, oğlum, sən burada fəmilə gözəl-gözəl söhbət elə, mən bu saat gəlirəm. Əmi gəlməsin, istəmən də sizə. Yox, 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 istəməz. Siz burada söhbətiniz eləyin. Mən bu saat işlərimi həll edib gəlirəm. Yəqin, mənlə Sarı barədə danışacaq. Onu görə istəmədə mən gəlim, hə? 100%. Yəqin, Sarı'nı tapılmışdı onu. Çalışacak ki ben nasıl? Senin yolun.
başa düşmürsən. Yox, Bəhram. Mən heç kimə ərə getməyəcəm. Mən ərə gedə bilmərəm. Ərə getmək üçün bilirsən nə lazımdır. Mənim kimi bir qızı sənin kim olmağını sevməsi. Əlbəttə, Fəril, fəqət sən istədiyini sevə bilərsən, seçə bilərsən. Bəhram, bəs mən sevdiyim mən alarmı? Əlbəttə alır. Pulun, var dövləti, gözəlliyin, niyə almasın? Bütün var dövrət
da onun adına imiş. Yazın atamın hiç neyi yok imiş. Beram, beram, beni değiller ki seni bir yolcu
Ben çok sağdırdım. Aman insan. Ama indiği yerde neler demiş şey. O yürünürse... Mez o yürünürse benim atamı seferliyim. Mal dövletini de eline geçirip ki... Cazımı her bir sebep gibi gösterdim. Ama daima yadımda saklarım ki sağ ol sebe. Olan kömür için bu meksede olmuşum. Hadi. Güzelliğini alırsansa sana divane demezler mi? Harry, kızlarda defa olmaz.
kendimi bir tarafa çevirdim. Pişman oldum. Korkudan diğer bir tarafa döndersem bütün ömrüm boyu pişman çalışsın. Behram, sen için dediğin gibi Şen'e haklayanı, onu hiç kim söndürebilmez. Ama sen o Şen'in kim için, ne için yandığını seviyorsun. Ne Şen'in namlalarla mermez sileme isteyiz. Behram, bilirim. Şimdi sen beni kınayacaksan, diyeceksen ki, gerek verici, o var kız aşık olsun. Neyin ki kız olana? Ama bilirsen sen önce gel aşık olsan. Bondarmalarına müdahale teşekkür ederim yanlara. Ben bondarmam. Her seni gören insan, birinci bağışla diyecek ki, Tanrı öz mehaletini bir muze vermek için güzel bir vücut getirip ki, benim adımla özünü tesir edersen zannediyorum Peri. Sen zannettiğin kim olsaydı benim mehmetimde iştirak etmiş olamadın. Peri, bilirsen ki cesaret edemem. Senin canın korkmaz. Ben korkmam fakat kimseden yok senden. Belki sana sevdiğimi demişim. Daha ne korku? Peri, adım buraya bildirme benzer. Bildirme güvenmez, şifa odası olur. Bir anda bütün kâineti küle döndürür. Böylece de kadınlar yüreğinde mehmet sabit olmaz. Sen bir defa sahadan el çektin. Seni isterim, seni severim desem benim bütün hayatım senin olur.
hür yaranıp, hür olmalı deyir. Arasında bir yer etti. İndi elini vakit işlesen bana gülmezler. Sarı güzeldi. Mersun'da. Ama neyle meri?
sırf bu taraftan. Şimdi de inemeli. Bir bela mağdiyeni nece def edemeli. Ahı bu kadar şeyden ben nece geçirim. Thank you.
oldu ki, mən belə mənə yüzünü süzgün baxışlı bir qızdan əl çəkib qəlb istədim. Milyonlar oydu. O milyonlar ki, saadətin açarı deyil. Heç insafdım ki, sağlığın binlər babasına deyil mənəti sındırıb, əhdini bıraxıb başqası nəsə olur. Tədarik gördüm. Bu günlərdə toy olmalıdır. Sultan bəy ki, mənim əmrin yanında qulluq edirdi. İndi mən onun yanında qəpik quruş işləməliyəm. Bəs o, bütün şəhərdə adımı bədnam edib. Yox, Bəhram, yox. Daha olan olub keçən keçib. Əvvəldən zərərini gör, bir işə başlama. Başladınsa nəhayətə vur. Sağ olun. Minlər də adam istəyir. Mən 10 bindir qeyrimi qədər olsun. Əvvəldən əzalıyar, sonra hər şey yanından çıxır. Bağışla beni sağ ol. Bağışla. Daha söz vermişim. Toy olacak. Bağışla beni.
Sen saçımı kes be yoksuz! Sen benim evi neye benzedin sen? Siz sana kaç şey veriyorum, biraz nezaketle danışın. Siz bana namussuz kızlara benzedirsiniz. Bir çabuk almıştık ya, onu da dediniz. Siz nece cehimsiz, vicdansızsınız. Korkuram bir kıyamet kopatsın. Korkuram.
Ne olur. Sara'nın cencerine yine başına şunu. Behram. Gerek Sara Behram Behram diyende. Çok yerdeki ne var ne istiyorsan et çekmezsen. Bak yok. O da daha güzel olur. Yok kızım o biraz namunasız düşer. Behram. Bilirsen o yutukta ne kadar ölmüşüm. Sana hava değil ki. Akılda gideceğim. Behram gelsin. Demişim de kızın başında orada da çok. Neyi nasıl yazdı bir çare? Kalır halbette evden tek tempa. Günde 100 yol ben malını çekir. Dalım çekilir. Ben dur geldim de kaçıp gitsem. Beri. Bence onu evvelki yerine yakına köşese yakışır. Korkan tam o bebekler olarak onu biter. Onun canı bekle. Hiç olmaz. Eğer ben kalbimi istiyorsan bir de böyle danışma. Koy otursun yerinde. Yakşı, yakşı. Yakşı. Sen ne desen ben senin sözünden çıkmam. Sen bana neyin ki onu bütün hayatını verdiysen yine de ilgilenem. Bilirsen sen nece yaraşıklısın, sen nece sevimlisin. Eli, ahır vakta sen o kadar güzelleşirsen ki, tamamen başka bir hayatımsın. Hiç evvelki Eli değilsin. Eli, sen de her şeyi bulurum ben, her şeyi, her şeyi. Razı kaldım. Ben...
Şehirde de adamsız kendisler gibi bana onu takmadan sağ olsun yani. Allah bendesi yok ki onu yapasınız. Söyleyinler. Artık bazı bu yazda gönderirler. Kalmasa yattan çık gelir. Buraya yazın. Vallahi iki gündür ıspahayı takip bulamıyorum. Takip olan kıza bir yer bilmiyorum ki. Vallahi test sattılar. Behramların ardında gözlerini buraya tutup ki kulağına hepsine girmiş. Yazık kız, eve bir son güzel bir yer. Efendim gelip devşen. Yalvarmış Allah'ım, bir taraftan kalmış güveç. Her ne bir yandan özmüş güveçsin ben. Kaynıkçalıyam. Yalvarmak iyiyim. Gör beni kızım. Beynim. Oturuyor bu ağzı yer. Ben ağzıyım. Az kalır bağırın sanmasın. Allah, Sara olmasa ben bir de yere bir de kalmaram. Ama yalnız bu ülkede bir bırakçıklar anlık atmana yazık kızcına döner. Kimse bilmez. Bilmeyen neyliyim? Allah! Beyler sürüm olanlar. Sara. Sara kızım. Hiçbir şey yok burada Sara. Sen burada. Evet oğlum. Behram gelmedi mi? Behram? Ha, sen yatmıştın kızım. Ben gittim. Behram'ı görebilmedim. Şimdi ben orada. Evet oğlum. Bilirim ben de gizlenir. Behram benim yanıma gelmek istemiyor. Yok yok kızım. Hiç öyle şey olabilir sen. Hemen çıksam yok. Behram daha benim yanıma niye gelsin? Benim kulum yok. Varım yok, dövletim yok. Atam yok, anam yok. Hiç kimim. O zamanki var ya. Ben istedim. Behram'a ve babama.
Doğrudaydı da benimle hünkârlık. Allah beledi zulüm ona. Adamlar yüreği taşa dönür bağlı. Dağılmasam beledim ya, dağılmasam. Allah'ınız olsun. Asıl rehberiniz olsun. Ben değilim ya. Sarışlık benim.
deyirəm, canısın mədir, valla həkim lazımdır. Sən qarışma, bir doktorun yanına gelməyəcəksən, dedi. Özünüz bilən məsləhətdir. Onda mənə 5 zamanı pul verin, gələyim. Ha kişi, gülmənə pul ola, ha? Hə? Gülmüşsün bu pulu ya, zaman qoy hazırlaşır. Dur, mənim özümün gələyimdir, mən sizə yalvarırım. İki sağ məni baxdım, Allah rədd ol, gəlmirəm sənə. Allah rəddini gitsin. Anam, çox belə sözə baxın. Hər dəyə yavaş gəlmə səbərdiz çox. Niyə sanma, sen olurlar. Başa bitmək şey yoxdur. Qoy bir bu çoruk tarsın. Onu bu həyətdən elə rəddəyim ki. Danış. Sən də danış, kişilikdən uzaq, bir həyat. Thank you.
Deməli, Saranın o bir parça kağızında doğru insan. Mən bu durda arvatla ağız-ağıza verə bilirəm. Məndən bir dəfəli yatsı ki, hırsan. Onda çıx bu həyətdən get. Özü də tez ol. Nə vaxt malları ölüb verərlər gəlib təhsil alarsan. Xeyr. Məni burada bax bu malların keşiyini çəkmək üçün durdular. Məni həbs edəcəklər deyə sevinirsən?
sevmərəm. Həlbəttə sevmərəm. Siz mənim sinəmə çalın-çalmaz bağlar çəkdiniz. Sizin bütün nəslinizi bircə sağlaya dəyişməzdim.
Ne var? Yazık o adam Osman'dan bu kalma ki. Onun vicdanı... ...benim bedbehtim vicdanı kimi yaralıdır. Lekelidir. Ben bile bile bedbehtlerim kızım. Ölme sürüyle. Biri tezelikçi eve girdi, özellikle hepsini bana göstermeye gelmişti. Ne kadar gösterdim ki sen gelsin ama gel.
işlədiydi, ona da gözəl gözləydi. Bəhram, sən çox yaxşı adamsın. Amma sənin deyiləcəklərin mənim çox qorxudur. Elə o ki, bağlayıram. Sən bilirsən, mən səni necə çox sevirəm. Bilirsən, axın axtar. Çox nə xoş şey ya. Bütün bədənim titriyir. Amma səni görəndə, nədənsə hər şeyi unuturam. Bəhram, mən olan məhəbbətindəndir ki, məni görən kimi hər şeyi unudursan. İşidirsən, yanımda qal. Yanımda qal, heç vaxt heç yerə getmə, Bəhram. Xəyalətmə də bilməş. Getmə. Getmə, heç vaxt. Bəhram. Yenə gəldi. Kimsən? Məndən nə istəyirsən? Allah Allah! Nə məşəqqətdir, bu nə hesabdır? Öldür məni, canım qutarsın! Bəhram, kim gəldi? Budur bax. Çəkin. Çəkin. Mən onun kiyəm. Mən sənin deyiləm. Gəl, gəl, gəl. Gəl. Kimsən mən? Nə istəyirsən, axı? Mənə isən, nəzra isən? Axı, məndən nə istəyirsən? Al canımı bir dəfə elə canım tutarsın! Əm qızı sənsən. Sara, mən günahkar deyiləm, məni aldatdılar. Aldatdılar məni, Sara. Vallahi, məndə elə bir qıda yoxdur ki, hiləyə qarşı hilə işlədim. Bağışla məni, Sara, bağışla məni. Bəhram, qulaq asma. Eşidirsən, dur gəl. Dur, gəl otağa, biraz dinləyəcək. Dayan, dayan. Şeyləri eləyəm. Bəlkə biraz özümə gəldim. Bəhram, qulaq asma. Sayın, şeyləri. Qulaq asma. Dünən bir gün ağaca almışam ki, ondan heç yerdə yoxdur. Başa düşürsən. Nə qədər gözəl olsa da, qəbr edilən də gözəldir. Hə? Dünyada ondan gözəl bir şey var. Dayan qoy, bu çiçəklər qulaqına basın. Bəhram. Çiçəklər, sizi mən sinənin içində saxlayacağım. Bəhram. Sonra bunun çiçəkləri. Dedim ki, gəl, gəl yutala. Qulaq asmanı, bu saat sənin o günlərdir. Toxunma, toxunma çiçəklərə. Onlar xəmsərlərə toxunmayıb salarlar. Onlar Saranın çiçəkləri. Sarı. Sarı, bağışla məni, Sarı. Mənim həbibim. Sarı, yalvarırım səni. Al canını, məni gözümdən apar. Thank you.
Hazin hatunum.